Salam, hər vaxtınız xeyir olsun. Yenidən NSTV-nin efirinə sizinlə görüşə gəlmişik. Dünyada baş verən ən maraqlı səhiyyə xəbərləri ilə qarşınızdayıq. Diqqətiniz bizdə olsun. Hoş gördük, dəyərli izləyicilər, mən də sizi salamlayıram və keçid alıram xəbərlərimizə. Bədən məşqləri idman hərəkət dimensiyaya qarşı ən güclü təsirli alətdir. Dimensiya beynin fəaliyyətinin azalmasıdır. Son 10 ildə demək olar ki 50% yaşlılarda rast gəlinir bu xəstəlik. Yeni elmi araşdırma göstərib ki, 3 ay və daha çox müddətdə bel kürəyində ağrılar olan insan yaşlandıqda daha çox yaddaş pozuntusundan əziyyət çəkir. Xroniki ağrı eləcə də artrit, onurğa problemi və ya xərçəngdən ola bilər. Araşdırmalar göstərir ki, Xroniki bel ağrılarından əziyyət çəkən insanlarda 60 yaşa doğru beynin hipokampi daha tez qocalar. Hipokamp beynin yaddaş təsir hissəsinə cavabdehdir. Nevroloq Aleksandr Aleksinə bildirib ki, bədənin iki müxtəlif hissəsində uzun aylar, illər çəkən ağrı hipokampın kiçilməsinə səbəb olur. Hipokamp boz maddədir, o bədəndə ağrı nöqtələrinin sayına görə təsirlənir və 60 yaşlardan sonra xüsusilə kiçilir. Hı -hı. Təşəkkür edirəm bu məlumat üçün. Davam edirik növbəti xəbərimizlə. Birləşmiş Ştatların Nevada ştatında təcili yardım təyyarəsi qəza uğrayıb və nəticədə 5 nəfər həyatını itirib. Təyyarənin məxsus olduğu şirkət hadisəni təsdiqləyib və bildirilib ki, mərkəzi Leon yanğın söndürmə idarəsi təyyarədə olan 5 nəfərdən heç birinin sağ qalmadığını təsdiqləyib. Məlumata görə təyyarədə pilot, tibb bacısı, xəstə və onun ailə üzvü olub. Hadisənin səbəbləri barədə məlumat verilmir. Davam edən araşdırmaya görə şirkət bütün uçuş varı müvəqqəti olaraq dayadırıb. Davam edirik xəbərlərimizə. Birləşmiş Ştatların fevralın 6-sında baş verən və əsrin fəlakəti kimi Türkiyə tarixinə düşən 7.7 bal gücündə dağıdıcı zəlzələdə yaranan yaralananların sağlamlıq ehtiyacları üçün yolladığı səhra xəstəxanası İncirliq bazasına çatdırılıb. 100 çarpayı təcili xidmət və 2 əməliyyat otağından ibarət xəstəxana Atayda Səhiyyə Nazirliyinin təyin edəcəyi ərazidə qurulacaq. Məlumatlara görə isə Amerikalı hərbçilər bu gündən etibarən xəstəxananı qurmağa başlayacaq və bir həftə ərzində Türkiyənin səhiyyə qurumuna təhvil verəcəklər. Mhm. Davam eləyirik, buraxılışımız davam edir. Növbəti xəbərimizlə Türkiyənin Səhiyyə Naziri Fahrettin Koca zəlzələlərdə yaralananlar və dağıntılarda çalışan personalın tetanus riskinə qarşı peyvənd edildiyini açıqlayıb, Nazir bildirib ki, peyvənd qrupları məhəllələri və kəndləri gəzillər, xalq sağlamlığı qrupları zəlzələ zamanı yaralanan vətəndaşları və dağıntılar üzərində çalışan personalın vaksinasiya prosesini həyata keçirir. Fahrettin Koca peyvəndlənmə ilə bağlı görüntüləri də öz Twitter hesabında paylaşdı aşıb qeyd edək ki, tetanus ağır, kəskin, təhlükəli yolxucu xəstəlikdir və bu xəstəlik çöplərinin adi və gübrəli torpaqda, bostan ərazilərində daha çox rast gəlinir. Torpaqla kirlənmiş yaralar tetanus xəstəliyinə daha tez tutulur. Həmçinin əzələlər əzildikdə, yara vaxtında işlənib təmizlənmədikdə də yoluxma ən yaxın limfa düyünlərinə yayılır. Xəstəlik tetanus mikroblarının əsasını təşkil edən toksinlərin çoxlu miqdarda sorulması nəticəsində inkişaf Edir. Təşəkkür edirəm. Təlim edirəm. Türkiyədə baş verən sazələrl zəl təxminən 13.5 milyon insana təsir göstərib. Fəlakətlərin yaratdığı travmalar üzərində işləyən sosial psixoloqların fikrindən görə, fəlakət mücərrəd və neytral bir hadisə deyil. Ondan sonra zərər çəkmiş insanlara göstərilən yardımlar siyasi qərarlardır və bu qərarlar fəlakətlər zamanı dağıntılara səbəb olan yaşayış məntəqələrinin axtarış-xilasetmə müdaxilələrinə, səhiyyə xidmətlərindən zəl zərər zəl zəl çəkmiş insanların Sığınacaq ehtiyaclarını ödəyə bilən infrastruktur, onların cəmiyyətdə reinteqrasiyasını təmin edən yardım mexanizmlərinə təsir göstərir. Başqa sözlə desək, insanların başına bir hadisə gəldikdə göstərilən dəstək onların psixoloji sağlamlığına təsir edir. Uzunmüddətli perspektivdə həyat rejiminin bərpası, uşaqların məktəbə qaytarılması, böyüklər üçün işləmək, maddi təminatların ödənilməsi, sosial həmrəylik imkanlarının olması, dövlət və ictimai resursların təşkili və Dəcədə zərər çəkən insanlara çatdırılması mühümdür. Hadisə zamanı və hadisədən dərhal sonra dəhşət, ölüm qorxusu, hiperaktivlik və uyuşma, çaresizlik, kədər, qorxu, günahkarlıq hissi, əsas bədən ehtiyaclarını ödəməkdə çətinlik, diqqətinə cəmiyyət, bilməmək, bundan başqa yuxusuzluq, ətrafdan və özündən uzaqlaşma halları normal qəbul edilir. Buna görə də insanlara psixososial dəstək xidmətlərinin göstərilməsi prioritetdir. Hı -hı. Davam edirik. İran'da məktəbli qızların zəhərlənməsi son dövrlər ciddi bir ictimai səhiyyə problemlərinə çevilib. Bu barədə İran səhiyyə nazirinin müavini Yunis pənahə bildirib. Onun Qum şəhərində məktəbli qızları təhsildən yayındırmaq üçün qəsdən zəhərliklər qumdakı məktəblərdə kimyəvi maddələrlə, kimyəvi zəhər, kütləvi zəhərlənmə törədilir. Səbəbi isə odur ki, bəzi insanlar məktəblərin, xüsusən də qız məktəbləri bağlamasını isteyirlər deyə o bildirib və İran Yanay Selinin mətbuat katibi qeyd edib ki, Qumda məktəblərin zəhərlənməsi kənar təsirlərlə əlaqəli deyil. Xatırladaq ki, İranın Qum və Brucərt şəhərlərində də daxil olmaqla bir sıra yerlərdə məktəblərin zəhərlənməsi halları artmaqdadır. Təkcə bu gün Brucərt şəhərində 50 şagird zəhərlənib və onlar xəstəxanaya yerləşdirilib. Ötən həftə İranın baş prokuroru Məhəmməd Cəfər Montazari müəmmalı zəhərlənmələrlə bağlı məhkəmə istintaqının aparılmasına göstəriş verib. Belə görməniz tamaşaçılarımıza çatdırmaq istədiyimiz xəbərlər bunlardır. Sağ olun, salamat qalın. Hələlik.